Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Meyxanaçı Rüfət Nasosunun səhətində problem yaranıb. Axşam az xəbər verir ki, bu barədə sənətçi həmin zaur verilişində danışıb. Ağciyərlərim ağrıyır. Bu yaxınlarda magnet rezonans tomografiyada olmuşam. Müəyyən problemlər yaranıb. 6-cı mərtəbədə yaşayıram. Lift işləməsə evə getmirəm. Zəng edirəm ki, gəlib düzəltsinlər. Pilləkənləri düşürəm, amma qalxa bilmirəm.